Burda bir tərəzi verilib və gördüyünüz kimi tarazlıq mövcuddur. Cavab verməli olduğumuz bir sual var. Burda çəkisi bilinməyən bir əşya var. Həmin mavi əşyanın üzərində böyük bir sual işarəsi yazılıb. Burda həmçinin çəkisi 1 kq olan bir çox əşya var. Onların hər birinin çəkisi 1 bir kq-dır. Sizə belə bir sual vermək istəyirəm. Burdakı sirli çəkini tapmaq üçün tərəzənin hər iki tərəfinə hansı üsul tətbiq edə bilərik? Bəlkə də bunun cavabını tapmaq mümkün deyil. Buraya cisli çəkini tapmaq üçün buraya yəni, nəsə əlavə edə və ya çıxa bilərik. Bunu düşünməyiniz üçün sizə bir neçə saniyə verəcəm. Bu üç əşyanın çəkisini tapmaq üçün tərəzinin bir tərəfində sadəcə o olmalıdır. Ancaq bu kifayət deyil. Biz həmçinin bu üç əşyanı burdan götürməliyik. Ancaq bu üç əşyanı burdan götürsək, tərəzinin sol tərəfinin çəkisi sağa nisbətən daha az olacaq. Sol tərəf yuxarıda Sağ tərəfi isə aşağıda qalacaq. Burdan istədiyimiz cavabı ala bilmərik. Burdan sadəcə nəticəyə gələ bilərik ki, mavi əşyanın çəkisi burdakı çəkidən daha azdır. Odur ki, bu üç əşyanı silmək kifayət deyil. Bu üsulla buna nəyə bərabər olduğunu tapa bilmərik. Əgər tərəzənin tarazıda qalmağını istəyiriksə, bu zaman tərəzənin hər iki tərəfindən eyni miqdarda əşya götürməliyik. Gəlin əvvəlcə bu tərəfdən bu üç əşyanı götürək. Gəlin bu üç əşyanı burdan götürək. Həmin üç əşyanın üzərini rəngləyərək onları silə bilərik. Buradan üç əşyyanı götürsək, bu zaman tərəzinin hər iki tərəfinin bir-birinə bərabər olmadığını görərik. Bir tərəfin çəkisi daha az olur. Odur ki, hər iki tərəfdən üç əşya götürməliyik. Başqa sözlə desək, tərəzinin tarazlığını saxlamaq üçün hər iki tərəfdən üç əşya götürməliyik. Bu tərəfdəki üç əşyyanı sildikdən sonra burdan da üç əşya götürsək, tərəzinin tarazlığını bərpa olduğunu görərik. Bu zaman bu sirlü çəkinin əslində nəyə bərabər olduğunu tapmış olarıq. Hər iki tərəfdən üç əşya götürsək, tərəzinin tarazlığı sabit qalır. Bu çəkilən bu tərəfdə qalan çəkiyə bərabər olduğunu tapa bilərik. Bu 1 2 3 4 5 6 7-yə bərabərdir. Bunların kiloqram olduğunu hesab edin. Burda sual işarəsi əvəzinə 7 kiloqram olmalıdır. Bu əşyaların çəkisi 7 kiloqramdır.